Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Təranə Qumralın böyük qızı sosial şəbəkə fenomenliyindən müğənnilik sevdasına keçib. Milli Az xəbər verir ki, Gəncəyə gedən Qumral orada gecələdiyi böyük atellərdən birində poz verib çəkdirdiyi şəkilləri sosial media hesabında paylaşıb. Bu da Qumralın sözü gedən görüntüləri.